Mən Rızayeva Rahilə Xeyrullah qızı. Azad Nəsimi rayonu Azadlıq prospekti 104 mənzil 23. Biz evdə olmadan ata mülkümdür. Şimdi mülkiyyətçi də bizik. Özümüz evdə olmadan alim şirkəti tərəfindən evimizi uçurduqlar. Yəni iki otaqlı, bir otaqlı evimiz var idi. Evimizi uçurduqlar. Bütün əşyalarımız da torpağa qarışıb. Alim şirkətinin rəhbəri Rafail Qarayev gəldi, söhbət elədi, dedi, şükürlər olsun Rahilə xanım, evdə ölüm olmuyor. Sizin evlərinizi, iki otaqlı, üç otaqlı evinizi verəcəyik. Təzminatınızı da verəcəyik, kira pulunuzu da verəcəyik. Biz də inandıq. İndi bizi aldadıblar, nə evimizi vermirlər, nə şirkət, nə evimizi vermirlər, nə təzminatımızı vermirlər, nə kira pulumuzu vermirlər. Xahiş edirəm, bütün xalqımdan, elimdən, mənim səsimi prezidentimizə çatdırın. Nəyə görə mənim? Bax, biz özüm Ermənistan qaçqını idim. Ermənistan, bir mülkümü Ermənistanda alıblar. Biz bura gəldik, ölü öndərimiz bizə Azərbaycan vətəndaşlığı verdi. Bütün qaçqınlıq statusumuzu ləğv elədi, dedi, siz Azərbaycan vətəndaşsınız. Bizə mülkü toxunulmazlığımızı təmin etdi, verdi. Nəyə görə indi mənim Azərbaycanda mülkiyyətimi əlimdən alıblar? Nəyə görə mən xahiş edirəm? Bütün Mehriban xanımdan, prezidentimizdən, cənab prezidentimizdən xahiş edirəm. Mənim mülkiyyətimi toxunulmazlığımı təmin eləsin. Bu problem nə vaxt yaranıb? 2021-ci il oktyabrın 14-dən. Yəni 2 ildir heç bir qurum yox. Bütün qurumlara müraciət etmişik. İcra hakimiyyətində olmuşuq. Bax, deputat spikerimizdən Adil Ədiyevə müraciətimiz, rəsmi şəkildə müraciət etmişəm. Çıxışımda da müraciət etmişdim. Gəldilər onun nümayəndələri, mənim interiyamı dəyişdirdilər, təzyiq altında dəyişdirdilər. Dedilər ki, Adil Əliyevin adı buradan çıxardılsın, sizi təmin edəcələr. Adil Əliyev kimdir? Bir deputatımız, spikerimiz Adil Əliyev. Mən əminəm ki, Adil Əliyevin bu işdən xəbəri yoxdur. Adil Əliyevə səsim yenə çatsın ki, aşağı qurumlar olan məmurlara, erməni pərəst məmurlarımıza tədbir görülsün. Nəyə görə mənim mülkümü mənimsəyirlər? Mənim kubçalı evimi uçurduqlar. Nəyə görə? İcra hakimiyyətinə səsim çatsın. İndi buradayam. Deyir ki, görüşə gəlin. 50 dəfə gəlmişəm. Hələ də burada səyyar görüşüydü. Gəldi orada səyyar görüşdə. Bax, icra hakimiyyətinlə görüşü oldu. Sakinlərlə. Mən, bir də Əliyevə Kəmalə xanım. Birlikdə görüşümüz oldu. Bizi orada cəmaatin içində təhqir elədilər. Nəyə görə? Mən niyə təhqir etməlidirlər? Nəyə görə məmurlar bizi təhqir eləməlidirlər? Mən öz haqqım, mən nə dilənçi deyiləm, nə sədaqə umuram. Mən öz mülkiyyətimi tələb edirəm. Dağıtmısan, dağıtmazın. İcra hakimiyyətinin başçısı. Biz seçmişik. Biz sakinlərin tərəfində olmasa, məmurların tərəfində yox. Prezidentimiz sizə tapşırmayıb ki, deməyib ki, siz məmurların tərəfini saxlayın. Deyib sakinlərin tərəfini. Evi sökün deyiblər. Reallıqda mənim kubçamda ermənidən aldığım evdə nə olsun 59 kvadratdır. Mən artırmışdım. Ölü öndərimiz bizə icazə vermişdi. Mən evi artırmışam. 159 kvadrat mənim kvadratım var. İndi mənə evi söküb tikəndən sonra deyir, sənin 59 kvadratın var. Xeyr, reallıqda mənim torpağım marojuna deyil, əriməyib, oradadır. İcra hakimiyyətindən tələb edirəm. Adam göndərsin, yenidən mənim torpağım divarları qalır hardadır. Ölçüsün, ortaq real görürsün ki, mən yalan demirəm. Mənə şirkətin sahibi Rafail Qarayev demişdi ki, iki otaqlı, üç otaqlı ev verəcəm. Biz də razılaşmışıq. İndi biz aldadıblar. Onlar da dəstəklənir bizim icra hakimiyyətidir. Nəyə görə? Niyə bizim icra hakimiyyəti Rafail Qarayev o şirkətdən qorxur? Bu şirkətin arxasında kimdir dayanan? Araşdırsın, çıxsın ortaya. Götürüb, söküb. Mənim mülkiyyətimi versin. Nəyə görə qorxurlar? Kimdir? Kimdir bu məmurlar? Deməli, erməni pərəstən məmurlarımızdır. Çıxsın ortaya. Mən Əliyeva Kəmalə 1998-ci ildə Nəsimi rayonu Azadlıq 104-də gəlmişəm. 25 ildə orada yaşayıram. Bir övladım var. Ayrılmağımıza baxmayaraq həmin ünvanda yaşayıram. 2021-ci ilin oktyabrında tikinti Olympus şirkəti tərəfindən xəbərdarlıq olunmadan ev uçurulub, mənim bütün cehizlərim, bütün nəyimiz var torpağın altında qalıb. Bugünkü günə qədər də mən nə şirkətimizdən, nə icradan, nə bütün məmurların demək olar hamısı bilir. 102 xidməti, fövqadə hallar, Daxili İşlər Nazirliyi, Milli Məclisə dəfələrlə Adil müəllimdən kömək istəmişəm, teleqramalar vurmuşam. Korona vaxtı orada da getmişəm. Amma hələ bugünkü günə qədər mən heç bir kömək görməmişəm. Ev uçan vaxtı mənim övladım alınmış torpaqlarımız tərəfdə 3 aydı əsgər idi hərbi xidmətdə. Əsgərin anasına bizim dövlətimiz belə hörmət edirsə, başqa ermənilərdən biz nə gözləyək? Hansı hörməti gözləyək? Heç erməni öz ermənisinə belə zülüm vermir ki, bizim Azərbaycanda
anası yaşında olan kadınlara böyle zulüm edirlər. Rengimiz değişir, yalan danışmışam. Neyi yalan danışmışam? Neyi yalan danışmışam? Ben sevmem. İki ildir Ələsgər müəllim gel, beni düzdür. Hərdən səhər tezdən akşama kimi saxlayırlar, hərdən də tez qəbul edirlər. Hər dəfə də bugün sabah-sabah, bugün sabah-sabah, hələ ki sözü də o olub ki, bacarmırıq. Olimpus şirkətinin rəhbərinə bacarmırıq. Sözü o olubdur. Siz yalan neyi danışırsınız? Yalan yoxdur, neyi yalan? Biz bilmərəm yoxdur. Orada ortalığa çıxar, mən orada ortalığa çıxar. O evin varmı ortalığa? Çok yaxşı, çok güzel, indi gəlmişsiniz. İndi gəlməyib, orada sizi gələnlər gəlib. Gəlirlər də, bəli. Yəni hər dəqiqə həmin gələnlər. Lazımdır, tam ətraflı mən də açıqlama verim. Ama yalan burada bir şey yoxdur. Danışıqların hamısı yalandır. Hansı yalandır? Hər biri. Neyle təmin eləmişsin? Hər biri. Neyle? Mən təmin eləməkdən getmirəm. Mən nədə nəyi yalan danışıram? Mən təhqir edirlər, mən belə edirlər, insan Allahla danışır. Siz təhqir edirsiniz. İndi deyəcəm sizə. Tam sənədlərindən rəsmi deyəcəm sizə hamısını. Bax, ailə problemləri var xanımgilin. Bacılardır, qardaşıdır, bir də qardaşının keçmiş həyat yoldaşıdır. Mənzil vərəsəliklə bacıların adınadır, bir də qardaşıdır. Mənzil vərəsəliklə bacıların adınadır, bir də qardaşının adınadır. Həmin ərazi pilot layihə olaraq şirkətə verilib, orada keçmiş əsrin ilk 50-ci illərində tikilmiş evlərin, qəzalı olan evlərin sökülüb yenində yüksək mərtəbəli bina tikilməsi məqsədi ilə. Və oradan 200-ə yaxın ailə köçürülüb, hal-hazırda da həmin insanların 90%-i köçürülüb yaşayırlar. Mən Nəsim rayon İcra Hakimiyyətinin təsərrüfat şöbəsinin böyük məsləhətçisi, memar Rüstəmov Ələsgər Mövludoğlu. Bayaq yəqin ki, bayırda çıxışlarımızı qeyd eləmişsiniz. Təkrar onları deməyə ehtiyac var, ehtiyac yoxdur. Xanım gilin məsələsinə, deməli, evləri çıxarış əsasında, mövcud çıxarışı da göstərirəm sizə, mülkiyyət vərəsəliklə pay bölgüsü olubdur. Deməli, vərəsəlik əsasında, dövlət balansında özəl ev olubdur. Rəhmətlilərin, yəni ata evləri olubdur. Sonra vərəsəliklə bölünübdür 8 nəfər arasında. 8-də 1 payla ümumi sahəsi 34.6 kvadrat metr olubdur. Yəni hər birinə düşüb 4 kvadrat, 4.5 kvadrat. 8 vərəsənin hər birinə. Kəmalə xanımın məsələsi. Kəmalə xanım həmin mənzildə yoldaşınla yaşayıbdır. Sonra ailə problemləri olduğuna görə həmin Kəmalə xanım orada yaşamaq hüququ var. Yəni məhkəmə qaydasında da təsdiq olunub ki, Kəmalə xanımın həmin mənzildə yaşamaq hüququ var. Bu rəsmiyyətlə belədir. İkincisi, qəzalı mənzil olduğuna görə biz mənzildə söküntü olan zaman, yəni usuruntu olan zaman mənzil qəzalı olduğuna görə ətrafdakı mənzillər sökülübdür. Biz həmən müraciət əsasında yerində olduq, araşdırma aparıldı. Mənzil yerində 159 bir dəqiqə, üzr istəyirəm. Siz bayırda danışanda mən heç bir müdaxilə eləmədim. 56 kvadrat metr. Mən artıma sonra 56 kvadrat metr. Sərəncam verib ki, reallıqda, söküntü ərazisində reallıqda nə desə o kvadrat hesab. Deməli xanım, mənzil birinci mərtəbədə. Mən Ermənidən aldığım kubçada verirəm. Bir-birimizə hörmətlə yanaşırıq. Sizə mənə xanım sual verir. Bir dəqiqə üzr istəyirəm. Reallıq torpaq ordadır. Mən danışdıqlarımda. Getsin ölçsün. Mən danışdıqlarımda əgər bir nöqsan olarsa, bir səhv. Mən sənətlə deyirəm, bir icazə verin də. Bəs icazə verin də arxasını da deyim də. Axı siz bayırda danışdınız, gördünüz mən hörmətlə qulaq asıb heç müdaxilə eləmədim. Xahiş edirəm bir-birimizə hörmətlə yanaşaq. Mənzil sənəd əsasında 34 kvadrat olmağına baxmayaraq, yerində faktiki olaraq zirzəmi sahəsi olubdur, 50 neçə kvadrat, zirzəmi sənədsiz. Və üzərində 58 kvadrat metr olubdur mənzil. Faktiki 34 kvadrat olmağına baxmayaraq, 58 kvadrat metr birinci mərtəbədə olubdur.
yəni 20 neçə kvadrat sənəddən əlavəsi olubdur və mənzilin zirzəmisi olub sənədsiz. Həmin günü biz müdaxilə eləyib şikayət əsasında xanımları və Kamalə xanımı şirkətlə görüşdürdük həmin günü. Şirkətdə söhbət zamanı vərəsələr, yəni vərəsələr dedikdə Kamalə xanımın baldızları orduydu və keçmiş həyat yoldaşı Mais orduydu. Şirkətlə görüş zamanı şirkət bunlara həmin təklif elədi. 136 kvadrat metr tam təmirli həmin binada, öz yandakı binada tikilib hansı ki əhali yaşayır. 136 kvadrat metr tam təmirli mənzil. Yəni hansı ki hal-hazırda dedi keçin yaşayın. Və bir mənalı olaraq imtina etdilər. Yəni bunlar dedilər ki ayrı-ayrı evlər olsun ki bir dəfəlik bizim də ailə daxili bu problemlərimiz yekunlaşsın. Və şirkət tərəfindən rəsmi də deyilmişdi vərəsələrə də Kamalə xanımada ki, mənzilin içində hər hansı bir əşya xərər gətirilibsə də, nə olubsa da, onda kompensasiya formasında razılaşma yolundan ödəniləcək. Elə məsələlər var ki, dövlət olaraq, rayon icra hakimiyyəti olaraq bizim səlahiyyətimizdə deyil. Vətəndaş nə istəyir? Razılaşma yolundandır və şirkət nə verir? Və Kamalə xanım gəldi, bu xanım gəldi, bacısı və bu xanım, Mais müəllim. Mən rayon rəhbərliyinin tapşırığına əsasən, üçümüz bir yerdə olduq şirkətdə. İcra hakimiyyətinin nümayəndəsi kimi, səlahiyyətli nümayəndə kimi mən son fikrimi bildirim, xahiş edirəm. Qısa. Bütün təkliflər, olunan təkliflər, tərəfimizdən aparılan, atılan addımların hamısını açıq formada sizə izah elədim. Son fikrimiz, biz xanım deyir ki, Ramiz müəllim mənə bunu eləmədi, Asif müəllim mənə bunu eləmədi. Biz rayon icra hakimiyyəti olaraq, tövsiyə edici orqanı xahiş edirik. Sakinlərimizin haqqını tapdalamamaq şərti ilə ancaq şirkətlər də 8 dənə telegram şirkətlər də sahibkardır. Hər bir şirkətdə uzun bilirsiniz ki 100 nəfər, 200 nəfər insan çalışır. Evladlarımız, qardaşlarımız çalışır, əmək haqqı alırlar. Onların da haqsızlıq eləməməliyik. Hər şeydə bir haqq ədalət olmalıdır. Son fikrimiz, son razılaşmamız administrasiyanın nümayəndələri ilə birlikdə özlərinin etdiyi təklif 210 min manat ümumi pul və qaraj təklif olunubdur, istəyiblər. Bunlar şirkət tərəfindən 210 min manat biz müəyyən söhbətlər aparılıb, xahişlər olunub və o olunur. Əgər etirazları varsa da, məhkəmə orqanlarına müraciət etmələrini bir daha tövsiyə edirik. Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub, bildirimləri açmağı unutmayın.